Cənubi Efiopiyadan olan Abuşa adlı bu balaca oğlan qara bədəni və mavi gözləri ilə diqqət çəkir. Bunun səbəbinin isə Waardenburg sindromu deyilən genetik bir xəstəliyi olduğu açıqlanıb. 8 yaşındakı bu oğlanın 40 min adamda bir görülən genetik xəstəliyi, eşitmə itkisi, gözlərdə, saçda və dəridə pigmentasiya, hüceyrələrin rənglənməsi problemi özünü göstərir. Qeyd edək ki, bu nadir xəstəliyin diqqət çəkici bir gözəlliyi olaraq əks olunduğu Abuşun fotoşəkillərini Eric Lafork adlı fotoqraf çəkib.